Fidan Hacıağa qızı Haciyeva kimdir? Azərbaycanın xalq artisti. Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solisti Fidan Haciyeva. 1976-cı ildə Bakıda anadan olmuşdur. Professor Hüseyn Əliyevin tələbəsidir. 1996-cı ildən Azərbaycan Dövlət Akademik Opera və Balet Teatrının solistidir. Fidan Haciyeva 1984-cü ildə Bülbür adına Orta İxtisas Musiqi Məktəbinin fortepiano sinfinə daxil olmuşdur. Orda orta təhsilini bitirdikdən sonra 1994-cü ildə Üzeyir Hacıyev adına Bakı Musiqi Akademiyasına Solo Oxuma Fakültəsinə qəbul olub Heyşəkar Opera səhnəsində 2 dəfə 1996-cı ildə 19 yaşında Çoroğlu operasında xanəninə qız O Brazilə gəlmişdir. 2000-ci ildə Türkiyədə Türksoy xətti ilə keçirilən opera günlərində iştirak edərək Azərbaycan Respublikasını orada yüksə səviyyədə təmsil etmişdir. O dəfələrlə Mərsin, İzmir, İstanbul teatrlarında yer almışdır. Fidan Haciyeva 2015-ci ildə Azərbaycan Respublikasının xalq artisti adına layiq görülmüşdür. 2016-cı ildəsə öz adını daşıyan musiqi mərkəzini yaratmışdır. Fidan Haciyeva 2019-cu ildə Bakı şəhər mədəniyyət baş idarəsinin Əhməd Bakıxanv adına 6 nömrə uşaq musiqi məktəbində direktor vəzifəsinə təyin olunmuşdur. Həmin il İsveçrədə tədbir və konsertlər proqramı ilə qarşımıza çıxmışdır. Xalq artisti 2020-ci il 21 mayda daxil qoşunların nümunəvi göstərisi hərbi orkestriyasın rəis müavini, mahnı ansamblının isə rəisi təyin edilib.